Reanimasiya xəstələrinin əllərini tutacaq robot qol hazırlanıb. Ərzurum Atatürk Universitetinin alimləri COVID-19 dövrünə əsaslanaraq huşunu itirmiş xəstələrə, xüsusən də xəstəxananın reanimasiya şöbələrində müalicə prosesi zamanı qohumların əlindən tutmuş kimi hiss etdirən əl formalı terapevtik toxunma cihazını icad edib. Ərzurumda həm də xəstələrin müalicə prosesinə kömək etmək üçün yeni bir araşdırma aparılıb. Universitetin Elmi Tədqiqat Koordinasiya Bölməsi tərəfindən dəstəklənən və ATO Teknokentdə inkişaf etdirilən cihaz haqqında xəstəxanaların reanimasiya şöbələrində çalışan tibb bacılarından da müsbət rəy alınıb. Cihaz insan əli hissi ilə yanaşı, yaxınlarından uzaqda, reanimasiyada müalicə olan xəstələrdə müsbət təsir yaratmaq üçün hazırlanıb və cihaza musiqi və ya Qurani Kərimin ayələri kimi səslər əlavə edilib. Yatan xəstənin əlinə xüsusi materialdan hazırlanmış əl formalı cihaz yerləşdirilir və vaxtaşırı sıxma refleksləri həyata keçirir.